Salam dəyərli izləyicilərimiz, xoş gəltdik hər birinizi. Bu gün mən sizlərə Masaza qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin arxasında 2 mərtəbəli malot betondan inşa edilmiş şəxsi həyət evi ilə məscisi tanış edirəm. Evimiz 3 sotop sahəsində inşa edilibdir, yaru, təmirlidir. Evimizin həyətanı sahəsidir, giriş qapımızdır. Gördüyünüz kimi belə bir həyətanı sahəsi var. Burada da əlavə olaraq pisik üçün nəzərdə tutulubdur. Evimiz şəxsi tikilidir, 4 tərəf qoşa örğüdür. Onda nəzərinizə çatdırım, sadəcə olaraq tamamlanma işləri qalıbdır. Bu hissədən də evimizin zizəmi giriş olan hissəsidir. Evimizin sağ tərəfində rahatlıqla keçmə mümkündür, gördüyünüz kimi quru səddə yerləşir. Evimizin arxa tərəfindən rahatlıqla keçmək mümkündür. Pəncərləri həyətinə baxır. 6 daş kürsüyüzətdən inşa edilibdir. İndi səvimli ucunla mən sizi yaxından tanış edirəm. Nəzərinizə çatdırım ki, evimiz qocaldı. Bir başqa real qaydada alıq satqı olunacaq. Bura evimizin giriş dəhlizovan hissəsidir. Ümumi olaraq 5 otaqdan ibarətdir. Sol tərəfdə belə bir otağımız var. Gördüyünüz kimi mərtəbə arası manolit betondur. Mətbəx də etmək mümkündür. Bu hissəni isə Geniş belə bir qonaq otağımızdır. Dəyərlisi izləyəcimiz gördüyünüz kimi hər iki tərəfdən pəncərəsi var, günəş şığı yetərincə otağımıza düşür. Şkata ona qədər vurulubdur, sadəcə evimizin malyar işləri qalıbdır. Bu evimizin birinci mərtəbənin birinci yataq otağıdır. Onda nəzərinizə çatdırım ki, dəyərlən ucuz qiymətə satışa çıxarılıbdır evimizin qiyməti 90 min manata satışa çıxarılıb, real müştərilərinizə endirim olunacaq. Front ərazidə kladovka üçün nəzərdə tutulub və geniş burda qədə bir hamam otağımız mövcuddur. Pəncənləri də gördüyünüz kimi malı bütünlə tökülmədi. İndi isə bizim ikinci mərtəbəsi ilə mən sizi yaxından tanış edib. son puluna qədər vurulubdur. Gördüyünüz kimi, dəyərli izləyicilərimiz, burası evimizin ikinci mərtəbəsidir. İkinci mərtəbədə isə 3 yataq otağı, sanitari qovşağından ibarətdir. Bu ikinci mərtəbənin birinci yataq otağı da gördüyünüz kimi hər iki tərəfdə pəncərələr qoyulubdur. Günəş işığı yeterən otağa düşür. Foto da çəkib məhsula təqdim edim. Burası ikinci mərtəbənin ən böyük yataq otağıdır. Kvadratı 25-30 kvadratə yaxındır. Gördüyünüz kimi geniş belə bir yataq otağıdır. Burası evimizin ikinci mərtəbənin sanitar qovşağı, hamam otağıdır və sonuncu yataq otağımız. Təəssüf ki, biz də daha nəzərəçə çatdırım ki, yenə başqa yaşayış kompleksinin ətrafında yerləşir. Ətraf tam yaşayışlı olan evlərdir. 3 sotop torpaq sahəsində inşa edilibdir evimiz, qopçalıdır. Birbaşa material qaydada alıq satdır. Olunacaq evimizin qiyməti 90.000 manatla satışa çıxarılıb. Kanalımıza abunə vidiyanı bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz. Gördüyünüz kimi kürsü də yetərincə 7-8 daş hündürlüyündədir. Nə mişgəni ümumiyyətlə bu ərazidə yoxdur. Hündür bir ərazidə inşa edilib. Vaqos hə, evimizin həyət sahəsidir.